İmişli'de baş veren qəza 4 nəfərin xəsarət alması ilə nəticələnib. 24 yaşlı Sevindik Nəsirov idarə etməni itirib, avtomobil yoldan çıxaraq aşıb. Sürücü və onun həmyaşıda olan 3 sərnişini Şəfir Rüstamov, Xankişi Hüseynli və Cahid Şükürov müxtəlif dərəcəli xəsarətlər alıb. Yaralılar İmişli rayon mərkəzi xəstəxanasına yerləşdirilib, qəzanın baş vermə səbəbləri araşdırılır.